Bu ilin 9 ayının nəticələrinə görə Azərbaycanın aqrar sektorunda 7,1% artım olub. Kənd təsərrüfatı naziri İnam Kərimov jurnalistlərə müsahibəsində belə deyib, nazir gələn il üçün qarşıya qoyulan daha böyük hədəflərin qoyulduğunu bildirib. Bu il aqrar sahədə uğurlu ildi. O cümlədən pambıqçılıqda yüksək nəticələr əldə olunub. Kənd təsərrüfatı naziri İnam Kərimov belə dedi. 9 ayın nəticələri üzrə 7,1% artım vardır və bu ilin bu ayın statistikası tezliklə açıqlanacaqdır və ən böyük sezonun ən deməli aktual məhsulu pambıqdır. Bildiyiniz kimi hal-hazırda 260 min ton tondan çox pambıq yığılmışdır və keçən illər bizim orta məhsuldarlığımız 17,5 sentrə ətrafı idisə, biz artıq bu illəri məhsuldarlıq 17-dən 26-ya çatdırılmışdır. Bu da əlbəttə ki, dövlətimizin bu sahə göstərdiyi qayğı və fermerlərimizin əziyyəti əsasında ərsəyə gəlmişdir. Ölkənin kənd təsərrüfatı sahəsində elektron sistemin yaradılması yönündə də işlər davam etdirilir. Yeniliklərdən biri olaraq gələn ildən fermerlərə subsidiyalar elektron qaydada veriləcək. Subsidiyaların bütün verilməsi, qeydiyyat alınması hamısı elektron kənd təsərrüfatı sistemi vasitəsilə həyata keçiriləcəkdir. Və hal-hazırda demək olar ki, bütün fermerlərimiz artıq elektron kənd təsərrüfatı sistemində qeydiyyatdan keçmişdir və yəni istisnasız bütün fermerlər artıq bu sistemdən qeydiyyatdan keçmişlər və gələn illəri ancaq elektron qaydada veriləcəkdir. Qeyd edək ki, bugün 1 noyabr kənd təsərrüfatı işçilərinin peşə bayramıdır. Bu münasibətlə Nazirliyin kollektivi Fəxri Xiyabana gələrək Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət edib. Milli liderə öz hörmət və ehtiramlarını bildiriblər. Görkəmli avtomoloq alim Zərifə xanım Əliyevanın da xatirəsi anılıb. Qeyd edək ki, aqrar sektor əhalinin ərzaq təhlükəsizliyinin təminatında böyük rol oynayır. Bu, həm də əhalinin ən böyük məşğulluq sahəsidir. Hazırda ölkədə ailə üzvlərdə nəzərə alınmaqla təxminən 1,5 milyon insan öz dolanışığını, maddi təminatını kənd təsərrüfatı sektorunda çalışaraq təmin edir. Bu, o deməkdir ki, bu əlamətlər gün Azərbaycanda həm də təxminən 1,5 milyon insanın peşə bayramıdır. Bayramınız mübarək. Teymur Mərdənoğlu, Cavidan İlhamoğlu, Lider TV.